Kanala abone olmağı ve bildirişler açmağı unutma. Orada bir tane Barbaros var. Bespanto 11 diye. Bir tane gəmi görürüm. Uy bile özde. Özde gəmi neyi var inkişaf ettirilir gəmidə yani. Bilinir ki neçə oyunudur. Vur. Vur ne de amıq. Baxın bir tane sahilə yaxınlaşır. Aa, öldürdüler bizi orada. Kim öldürdü, ne öldürdü? Aha, gəmi gedirdi bizimza bizim. Adam var, adam var, adam var, gəmiyə girir. Çü, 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 çü. Ano Bespanto, o para getir. Onu s***. Sen lan bak ya, oyun başlamamış. Şey eləməyə bak, yok da axı burada herkes. Qalxdı, o burada tərəfdən düşdü təzdən. Kim gidiyor bura diye, ben sürürüm gəmiyə. Hə, məncə də kasıbçılıqdır, yoxdur burada işin. Gördüm. Çalar, adam suyun içindədir bizdə. Qabağımızda, qabağımızda, adı gəmi qabağımızda, düz qabağımızda. Ay başım, bu da adam. Headshot. Qara getdi o. Putana. Gəlir, düz gəldi, gəldi, çıxdı özümüzə. Ay ağzımızın içində, ay özünə sürətlə. Görürəm, gör. Görürəm, ala putana suyun içində çöldə. Açın da bunu. Ala bunu da yenə çıxdı. Headshot. Uy, ne pis vurdun bunu? Öldürdün bunu. Ne çıxdı? Maraqlı şey çıxdı. Bir tane can çıxdı bir şey. O da qənimət. Allah bu da geldi, geldi. Öldür, öldürün bunu. Bu taktik kasabağı. Bu da buradadır. Öldü ala, götündən qoydum. Öldü. Haa, götündən qoydum. Ölmədi baxı. Ala eliminated yazmayıb, görmürsən. Zə fancy, fancy pants. Hanı bu popu sürü? Yox idi, yəqin ki. Mümkündür. Ama onlar yığdılar her şeyi. Gəminin içindədir onda. Yığdılar? Yox ala. Görmürsən. Ala şeyi görmürsən. O şeylər var ya. Gəmini sürün gedə, gəmini sürün gedə. O şeylər o deməkdir ki, cəmaat orada sandıq açır. Ha, o heç o mənada. Gəmini sürün gedə. Ora gitmeyek bence, öləcəyik. Xət qoyun, xət. Ora gitmeyek. Şeyə gedə. Pramoy bura. Ara. Çünkü ora bunların olduğu yere geçsin, onlar her şeyi yığıblar bir şey. Sen soyuq deyil, böyle lütfen sağ. Başka paltarım yok da, Burad. Oynudmalıyıq ki paltar olsun. Sen ben soyuq deyil, Burad. Ben yok. Belen demirəm, demirəm. Demirəm, demirəm, ama de, istəyirəm deyim axırı. Yaxşı olan şortik geyməz. Ooooooo. Davay, lüt gəlsin, hamı lüt gəlsin, hamı lüt. Nə tər paltar çıxardılar, hə? Abi, nəfər gəmirdən çıxsın, geçsin, axtarsın da nəsə. Allah, suyun ortasında nə axtaraq, bir çatağı da arasa. Bird Srif. Abi, de, de, şuallah alanın içine gidin, de, çoğmasa. Girəcəyik, girəcəyik, bak, orada ara var, bak, buna girəcəm. Aa, düzey, bördə girməyək, bördə girməyək, bördə girməyək. Aa, bildim, bildim. Değiş, bilmiyorum. Değiş, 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 değiş. Neydi sen? Ay yaşa, geç, geç. Ay ağlasan Burad. Yelkenler sağ. Babaş, yelken sağ ile. Ged o E'ye bas. Sonra sağa çevir. İçinde. O tam orta yoksun sağ sığımı. Sağa, sağa, sağa. Söz. Söz öldü. Sakladım, sakladım. Sakladım, sakladım. Düş loot'da, düş loot'da. Hələ ki loot sat gör, ay yox gördüm. Hamımız düşdük yeyə. Qorxma, qorxmayın bled, burada heç nə yox. Amma yox, gəmidə bir nəfər qalsa yaxşı olardı. Allah deyəsən alan gəlir. Gəlir, gəlir. Buradan gəlməli deyil axı. Buradan gəlməli deyil axı. Gəldi, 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 mən sevdirim, getdim. Canım gedir. Adada gəminiz Fırat, gəmini Fırat qaqa. Qox olduq, qox olduq, qox olduq. Qoxma, qoxma, sür gedəcərsən. Ala bu niyə belə vurur? Belə vurmalı deyildi axı bu. Kim dedi ki bura gələk biz? Bilmirəm amma mən qayıtdım. Və çox pis vurur. Bilmirəm ha. Ala, ala, Burad, ala. Gəmi getmir də, çünki bağlamısınız şeyi. Niyə götürmürsünüz onu?
Məni gəmiyə indi qayıtdım. Nətər götürürəm? Ay belə onunla bağlayırmışlar, mən görərəm. Mən suyu boşaltmağa getdim, tez ol suyu. Qorxma, qorxma. Pıçına qorxma. Özü gedir gəmi. Onu bir dənə götürmək lazımdır vəsə. Nitro yoxdur gəmidə burada. Belə hamımız gəminin damında dayanıb bir yerdə otursaq bəlkə tez gedərik. Ha, nah tez getdi bax. Noxud da yiyin arada. Bak burada ağırlardı. Burada nədir? Hamısını ağır yükləmişdim. İndicə düzəltmişdim buranı. İndi düzəldim. Məcbur nağaraq poxt vəziyyət. Taxta var məndə 55 dənə. Gəl qoy da la. Nə oldu la? İndən qurtardı taxta da. Üstümüzdə çoxluğu çıxmadın ki, ölüb eləyəndə. Attım taxtanın yerə. Gəlin götürün bunu. Gəlin götürün taxtanın yerə attım. Hə, düz deyil. Şeydə yerə niyə atacaq? Amma qutuya atsam bütün güllələrimi də verəcək də. Sonra da götür də. Sandığa qoy, nə olsun güldən götürərsən. Özünə niyə 10 dənə güllə saxlayırsan? Çox güllə saxlayırsan ki, olsun. Çox saxlamıram ki, 97 dənə saxlayıram. Hə də, ay sağ, ona gör, gəl qoy. Oyun boyu çıxırsan 97 dənə güllə istifadə edən deyilsən, səbir. Bir dənə vursan böyük şeydir. Sıra az ölürəm, sıra az headshot alırlar, ölür. Əslində yox, ya, bayaqda neçə dən qoymuşdum, ölməmişdim. 97 dən güllə saxlayır, sonra gedir şeyə, taxta bir dənə götürüb sandığa doldur. Niyə ancaq yelkənləri mən düzəldirəm? Çünki yelkənlər, yelkən söhbətini. Amma yelkən bir dənə biri burdadır fırlamaq. Biri o bir sürü. Yelkən tərəf eləmək lazımdır. Asan yelkən şeydir, hə. Mən də təzə edirəm. Smugglers K-yə gedək, gəl adaya gedək. Hansı adaya? Qabaqda Smugglers K-yə ada var, balada. Mən deyəsə gitmək lazım deyil. Ay kişi, ada ətrafında döyüş aparmaq daha rahatdır, nəinki açıq. Nəsə gördüm orada. Görüm, düz görmüşəm, yoxsa çoram mı? Çox güman ki çorum. Tak, bir komandada 3 nəfər qalıb. Ruslar hə 3 nəfərdir. Qabaqda adam var. Uff, gəmi, uff! Döyün, döyün! Yo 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 yo, çox uzaqdadılar. Aa, bu iş. Bu iş böyrümüzdən keçdi. Allah, 2 dənə gəmi var uşaqlar. Biri solumuzda, biri sağımızda. Çıxaq, salda, solda, sağdadılarsa ortadan çıxmalıyıq. Keçdi, ortadan gözlü gözlə mən bəlkə... Adanın arxasına getdim, yo yo, adanın arxasına fırlandım. Mən onların gəmlərinə girəcəm indi. Qaqa, sən gəmindən sürün lan, olar, top kimi girişmə. Sürürəm, damıq, sürürəm. Çatmadım, çatmadım onların gəmlərinə. Yox, çatdıram, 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 çatdıram. Çat da, çatmışdım. Kimdə gətirib bizə, möhtəşəm sürücümüz kimdir? Çatmışdım. Allah, mənəm, da, amıq, mənəm, səhv fır, bilmirəm, küləyi başqa tərəfə əsir. Və solumuzda gəmi var. Aaa. Titanik kimi aparıb bizi soxdu şeyin içində. Nə qarırlar, ala bunlar, tapanca ilə güllə atırlar. Ala, vırın, vırın! Pan olan vıram. 20 saniye. Ala, bununla vurun da, niyə onunla vurursunuz ki? Döndər, polnu, polnu sağa döndər. Konkret sıçdım da, yəni, özür istəyirəm. Hamımız öldü ki, ala, nə oldu? Mən birinci vurdum. Mən qorumağa getdim gəmini, ona görə sonra aşağıda yap, aşağıda yap. Düzəldim bunu, düzəldim bunu, düzəldim bunu. Yuxarıda qalın, siz yuxarıda qalın, mən boşaldıram buraları. Bir nəfər daha düzəltməyə gəlsin. Psycho gəl düzəlt. Geçək, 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 geçək. Psycho biz nedir? Nedir, get. Ayə, get, ayə, get. Kim vurur, niyə vurur? Psycho, davay. Biz muhteşəm ikiliyik, Psycho. Biz bir deyilə güclüyük. Allah, təntidim, Allah. Direk, gəl, ikinə görə. Arada əlim escape düyməsinə gedir. Sağ elə, yelkəni sağ elə, yelkəni sağ elə. Sola, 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 daşa çırptıq. Bax, bayaq mən elədiyimi şey elədik. Yelkəni sağ elə. Bravo. Çünki yelkənlər də mən düzəldirəm, rul da mən edirəm. Düz elə, bir nəfər yelkənə baxın. Bak, bir nəfər yelkənə baxanımız olmalıdır, xaş eyirəm, seçəyin onu. Sağ elə, yelkəni sağ elə. Yelkəni sağ elə, Allah haqqı sağ elə. Qabaqda gəmi var, fırlanıb gəlirlər, düz onun üstündə gedirik özdə. Gedək də. Əla, zor, zor, zor. Özdə iki nəfəs var, iki gəmin arasına girdik. Girməyəcək, girməyəcək, dalına keçəcək zaman. Dalına keç, qoyaq bir ikisini. Bunu vur, bunu vur, bunu vur, solda, solda. Al, vurdum birini. Mən də qoydum.
Örüysa. Git şu. Ben de burada. Söyle. RPG oynandı. Benim muhteşem ateşi atmamıştım. Ha? Psycho çömeğe lazım da. Geldim. Vurun uçaklar, vurun. Vurun değilse. Biri amca iş başladı. Biri diyesen patladı. Biri patladı. Vırın, tez yedirem, tez yedirem onların yanına. Çağlar, direşme kaldı. İkimiz kalmış. Düz yürü, ola şurafa. İki cem, iki dört düz yürü. Çağlar, ikinci yiyin. Saykocan aşağı. Ağzından ikinci yiyin. Ha bilat, biz birinciliği için gedirik. Sen bir şu karnı koru, gemine iş açacağız. Abi deyge ya. Ama ben güllelerdeyim, sen ne danışsın? O biri komandadan bir nefer sağ kalıp diyesen. Öldü daha, gitti. Hakta lazımdı bize. Rahat, su, deşilmişik. Vur, sabiş vur, biz düzeldik deşilere. Neyi vurum amıq, gemi uzaqdadır. Güllələr çatmır. Sabiş vur. Güllələr çatmır amıq. Fizika müəllimi lazımdır burada. Get, psycho, ha, deşil. Düzeltmək lazımdır, düzeldi siz həlasın. Get, psycho, gəlmə. Ay bilə, məsafəni qısaltmalıyıq, məsafə bizə xeyir eləmir. Onlara da xeyir eləmir zato. Ona görə üstə getməliyik. Davay Deidrit, kaptan Deidrit. Sür bile. Biri tuzalı başkanı aşağıya dikkatli olun. Biri uza gelir. Bakmak olmur, görmek olmur. Aşağını düzeldim, polunu remont edin sonra gider. Uzaktan gülleliyiz. Aa sniperdir, şu an var sniperdi o. Sniper var cındırın. We're gonna sink. Bula gəmi batıraq deyir. Niye? Deşiyi bağlı babaş. Gəlin köməyə. Köməyə baba. Bunu. Babaşa deyirəm. İşlədim bunu. Get, mənə qoğul alacağım. Get. Ona bir dəfə basırsan ne eləyir də özü? Atın bunu. Neyi? Bir nəfər yuxarıda qalsın da. Çox pis şey oldu. Qoy şıx bir qalsın, elə bilsinə güllə atırıq oradan. Yaşıl gəlir, yaşıl atılır, gəlir, saxla. Düz keçdi. Əslində dəymiş sayılmalı idi, yox. Haa. Şeyə, yelkənə dəyə bilərdi. Bilə, bilsəydim vaxtında Warplanes oynardım, Warships. Güllə ilə oynayırsa vurursan sən. Aya. Warship'da fizika fərqlidir. Raketi yerdən atsan suyun altından. Oy bilə, mənə kimsə güllə çıx. Bildiyin özdə. Oy bilə, birinə qoydu. Tulka yoxdur burada. Var. Vurdular. Şeyi at. Düzəldirəm. Bunu at, bunu. Şeyi götür, yakını götür. Allah bunu götürün de hemen. Ay bile sniperle koydu xiyar. Bu çok güldü bir şeydi. Babaş onun yanında dayanmak lazım değil. Bunu bir defa basırsan bir şey olur. Bildim. Allah bu nedir, bir tane kalıp ki bununla. Öleceğim. 4 saniye gözlüyün. Sniperdir uşaqlar, onlar da sniperdir. Sandık nerede orada? Benimdi değil mi? Uşaqlar, ona da sniper var deyə, bizə ya girək onların gəmisinə gedək. Gedək da. Aha, aşağıya vurdular. Uzaqdadılar ya, çox uzaqdadılar. Nə qədər? Öləcəyik usta. Ay yox, gözləyə öləcəyik nədir? İkinci, biz bir şey otduq. Mən udmaq sayıq. Udacıyıq. Mən ilə udacıyıq, udmaq lazımdır. Yoxsa tapaq vermiş. Davay, məsafəni qısalt edirik, gedirik onların üstünə. Gedirik onların üstünə, nə olur olsun. Udacıyıq, millət, ya udacıyıq. Gəminin üstündə heç kim olmasın kapitandan başqa. Dağlar, taxta kimdə varsa gətirib aşağı qoysun, taxta yoxdur burada. Bir dənə taxta var məndə, o da 13 dal attım qabağa bura. Gəldi, çatdıq, vurun. Yuxarı, olsun. Çatdıramıram, getmir. Çatdı. Vurdular özü. Bir yerdə durmayın, uşaqlar, bir yerdə durmayın, qətiyən. Ölmədi. Mən gəmlərinə gedirəm. Mən də gedirəm. Get.
Şey yok yok, bir nefer geliyor. Şey, lan söyleme, o şimdi ne dedi? Oğura sen nasıl oğura, ben bunu çıkardıram. Biz tasadüfen kırmızıya geçmemişiz. Ay bile öldürdü beni kıya. Bled. Oğuradığım yerde. Öldürdüm. Zaten başlarını kattık. İki nefer, siz ne yapardınız? Ne söyleyebildiniz? Et olmasa vurardınız. Siz başlarını kattığında da siz vurmalıydınız onları. Allah ben de suyu boşaltma atarsın. Kendi eğri iyiydi. Allah düzeldin de hatta. Düzeldim de ha. Söz koyup var orası kaldı. Tahta tutardı, cami doldu. Siyasız boğlatıyım. Tez önce namusunu öldürüm, camlarını batırın ya da öleceğiniz. Gülle yoktu, ben de gülle yoktu. Gülle de yoktu. Aa, öldü yuduzduk. Sür onlar tarafa, daha iyileyebileceğimiz sonuncu bir şey. Ana sürün gelin içlerine, ancak içlere gidin. Sen ben de deyirim daha. Gülle, tapanca güllesi yoktu. Ay şey bir yok ki de yüzümüzü tırpak ağzına. Düzel, elindeki... Oraya sapana kadar öldürecek, şey yok dardı. Eyyip yok. Partladı. Bir top vermedi. Güçlüydüler onlar, niye yalan diyeyim. Sniper'er vardı, uzaktan şakka şakka koyuyorlar. Sniper çok güçlü bir şeydi ha.